Gəncədə yaşayış evində yanğın baş verib. Məsləti qəsəbəsində yerləşən 76 yaşlı Ağa Məmməd Mehdiyevə məxsus ümumi sayısı 105 kvadrat metr olan bir mərtəbəli 3 otaqlı tikilidə baş verən yanğının söndürülməsi üçün əraziyə Gəncə şəhər yanğından mühafizə idarəsinin 4 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb edilib. Çardaq hissə və otaqlardan biri əşyalarla birgə 52 kvadrat metr sahədə yararsız hala düşüb. Evin digər hissəsi alovdan mühafizə olunub, fakt araşdırılır. Yardan önce başladı polun üstə tökülməyə, keşədən. Elə bil alışqan yuxarıdan idi. Evdə kimsə var idi? Yox. Bir çıxan vaxtı üzə yox, elə bil yoldaş olmuşdu, Zərəngiz xala. O da çıxıb kürəkənin tərəfə də, yuxarı başda kürəkəni oldu. O tərəfə biz də çatdıq ki, üzə keşədən alıq, da girmək mümkün olmadı içəri.